Selamın aleyküm dostlar, kanalıma hoş geldiniz. Mən Əli Ahıncəliyə bir nəmən sizinlən bahəm gecək. GTA San Andreas'da taksi şoferi olaq. Bir nəmən gecək taksi şoferi olaq. Pəs ne edirik? Vuru və gidək, başlayaq oyunumuza. Öfbi, nəminə işə girdim, qılpı qaldı əlimdə. Ora git, bura git lan. 4 qismətdə 4 dənə çoğlu dəyişərlər. Bu nə işdir? Ambulansdan o, onunla bu, bununla bu. Olmur şahı bu. Gidəm, daha düzəməli iş başlayam özümə. Sən Cinevdəsən? Çıx gedi çivində azsan, bana mən bir evdə tək qalanmayacam. Bəyə mən istəyim gerizə süpürəm axı. Sən niyə evə gəlsin tez-tez axı? Allah sənə kəssin. Arvad, bir şey də deyinmə də. Başıva dolanım sənin. Bax da bir şey yaman demirəm də. Gözən deyirəm başıva zava dolanımdır. Deyinmə, bax deyinmə. Deyindiksə mənim beynim o sözü olur. Mənim oğlu alətdə fikirləşəmirəm. Sən də deyinəndə la fikirləşəmirəm. Elə sənin canından. Fikirləşəmirsən mən nə mənə deyəndə. Başıva taş düzün. Burada niyə gəlirsən? Git bayaq işdə işlə, babda iş tap işlə. Elə səhərdən axşam evdəsən mənim başımın dibində beynimin ətini yiyirsən. Burada gəlsən mənim də əsablarımı xurd edirsən. Allah cəzanı versin sənin. Arvad, biraz yavaş vur, havır tövmeyi işə. Yavaş de. Yavaş ol. Yavaş ol balamsan. Ne mi yavaş alım? Evde işte pulumuz yoktu kaşlama. Aynime libasım yoktu çiğma. Ne yaptın filan? Sakra filan. Allah siz afiz. Arvadın ağzından çıkan suğuna ben deryatı urmiyaya doldurardım ben. Lan o kadar cahil cahil tüpürür ilim. Bəs çöre kadar Allah akber zat diyeceğim. Hem de diyeceğim. Sen sıçı çörüm. Vaxtın ne mənle döktürler ne mühendisler istedim. Ben gitmedim olurum. Seni 5 uğra kaldım ahirde. Ay benim baktım da bassı. Sen ne batasan. Sen yer üstündə üzün qalsın. Danışmağımı dirtirdi. Yaxdı, hər sözüvə mən inanmam da, vələ bu döhtür məhəndis istəmavə inanmaram da sən mən. Lan girdim mən evizə, dədən nə mənə pılıvı pırtıvı vağandı, yığdı verdi mənə, deyəcə tapar bu qızı bir də getərmə ha? Hə, mənə döhtür məhəndis istəyəcək yəni. Zırt. Mənim bir dədə dədəmə söz demə ha? Dırrım ağzından baş beyni gerdir dəşlər biləvinə. Bilmirəm özümdə nə deyirəm. Mən girim yatamda, sən də git iş tapa bu sən tap. Tapamazındır tapama. Valla siz al versin. Ben ya çürümüye de dolduracağım. Sana ne? Sana ne bak? Sana ne? Bu arvada da mene deyir ki de üstüne alır. Düz değil de özüne deyir ama. El el yemiş üstüne alsın. Bir çıksın ne işe lan bu arvada da çıkmıyor işe. Alandan ne? Alandan bu arvada çıkmıyor bir işe. Her neyse biz de taksımız için. Ötüyü bu lan. Yax, çeç olmasa gidək taksi maşığımızı götürək, ondan biraz taksi şoferlər eləyək. Olmayacaq bu cüzünə. Bu cüzündə canlıq idamı getməyəcəkdi. Oh, mənim peyk hanım, oh, mənim bebeğim. Min görək, min biraz gidək taksi şoferlər eləyək. Əvvəldə bu maşını bir sizə tozu verim nə mənədir. Şahit bəziz bilməyəsiz bu taksi şoferi kimdir, nə mənədir. Bu maşın Türkiyədə həmən Türkiyəli və Azərbaycandan baxan dostlarımıza deyirəm. Bu həmən elə Türkiyədəki Muraddan Şahindən, ondan sonra Tofaşdan, odusuna bir şeydi də İranda. Təqribən o mayələrdə bizzat. Bizdə də bu gəncistər maşığı deyilir rəsmən. Şoxluq eləyəm, gəncistər maşığı deyir. Fahir amma qururlu bir insan maşınıdır bu. Hə. Fahir amma qururlu. İçin zana da baxaq, ondan sonra gidək başlayaq. Nasıl gidək misafir keçliyimizə başlayaq. Tipik məmulu şey, ala cem render alıbla qəşə içindən. Qəşə çıxıbdı, o biraz da pistə çıxmayıbdı. Sayaçları yerində, ondan sonra dashboard uzadı, səndəlləri filan, behman, ondan sonra. Qəşətdi pistə dəyər. Söydüm, 4-4-ə bəyə də qəşətdi. 12T 365-11 Tehran şumarədir bu da. Qəşətdi, mən söydüm. Səhərlə dışığın bağlı. Tipik peykandı. Xərəb olmaz, o daş döyən maşındır. Eyni Nokia'nın quşulanı tabi bir şeydir. Yaxşı da üç daha misafir götürək çıxaq. Nə olacaqdı? Nə olacaqdı? Yaxşı, oho, keçdik. Orada yox. Look for fare. Gəcəyirəm. Arvət gəmin görüm. Gəmin, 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 gəmin. Gəyirik, gəyirik. Yaxşı. Gözəl qız, sən orada nə işləyirsən? Hə, sən əsləhənin, tüfəənin nə işin vardı? Gedi otu evində yer almalı, pişi, portakallı, soy, valla da olmuş ya bu düzünə. Mənə də bu düzünə dəlləndirirsən, maşını nap bulurum, düşürəm, sonra da xərci düşür mənim başıma. Valla dolar büsən neçə olub deyil. Xəbərin yoxdur, çox gedəcəksiniz o əlbəli Amerikada yaşayırsınız da. Geçən seyidə Arvad deymişə kəbin istəyirəm, yadımdan çıxmışdı Amerikalıyıq, yalandan küstüm mən də getdim. Demə Amerikalıyıq bu da Mehriyə kəbin adında bir şey yoxdur. Hə, olsaydı da verməzdim mən. Çün niyə? Puşluq. Bu puşluğumuzu sallıq işə, biz Amerikalıyıq çün.
Biz pul vermərik. Biz pulumuzu saxlarıq. Şəhər arvad, nə mənə tüfəyə alırsan da? Muşul 60 dolar. 60 dolar bizim pulumuzda neçə olur? Türkiyənin içində zəbdə 13 TL eləyəcək. İrana da zəbdə 30 tümən eləyəcək. 30 min tümən. Min görüm. 60... 120, 60, 120, 1 milyon 200 eləyəcək də. Bir dənəcə, oradan o hələ 1 milyon 200 adam. Piyada gedər lan. Bu nə həştaxı? Amerikada yaşamaq da çətindir, valla. 60 dolar. Bir dımbılı yerə olmur çax, o çətindir ba. Kazıbardan getirsin bu 60 doları, hə? Fakir ama gururlu. Bu fakir ama gururlu insanla hardan yedirirsin? Lan düzdür biz de fakir ama gururluyuz. Hala 60 dolarda biz alırıq. İndiraqanda eləyirik. İndiraqanda. O da bimaristana şey elə abi. Tatta kapin, kapsin, kapısına zan ötürüm de abi abi. Ambulans şoförü yem elə abi. Lan ambulans şoförlüğüne ötürdüler işi. 41 dolar. 41 dolar. 41 dolar. Ağzıma çıxarım senin ben. 41 dolar. Bimaristanın dibindəsən, bacı ötüyüb aparalılar bilə evdə. 41 dolar pul verir. Lan düzdür deyik. Tax şoför, vəli hisslənsən vururam ağzının içindən. Gə görüm, gə görüm. Bir girməyin gedirik da, məsafi götürürük, eh. Başıma daş düşsün sənin. Niyə vurursan maşıma? Niyə... Şədə, həm vuruş, həm küllə atır. Köpəy oğlu. Nədə ola? Nədə? Nədə bax? Nədə? Allah sizcə. Polis sən nə deyirsən? Çək görüm. Qız gəmin. Arvad niyə haqlısan? Gəmin, gəmin, gəmin. Xeyr arvad, pəncərəyə açanmasan. Çək görüm. Maşıyla hərə hamıya versə pəncərəyə açsın elə. Biz gəlib maşını aparıq isqat eləyək da. Olmayacaq ki bu cüsünə. Bizim də gün çörəyimizə mühtacıq bizdə. Vallah da. Dolar göy neçə olub indi? Gün keçdikcə dolar göy hara qalxır? Biz də elə oturmuşuq burada. Fəqət elə sizə işləyirik. Onu buna apar, onu bura apar. Bəlan bə biz havas indi canlıq eləyəcək. Üzdə peykan var, vəli qururluyam mən. Fakir ama gururlu. Hop bir nəfərdə səhvdə pa. Gəlir səhvdə gəlmən özünün ayrı həzinəsi var ha. Qardaşım mənim, gözəlim mənim. Uzat da verməli, odusunum mal mal çıxdı getdi, olmur uşaq, bu cüsünə olmur, bax biz nədir pul qazanacaq. Gözəl gəmi, min, min min gedək. Dadaş, məqsədin haradır, hara gedəcəksa? Bülürsə, bülmürsən, başıva daş düşdün sən. Bir daha əqilli adam düşmür mənə bax, bir daha əqilli adam yaxınlaşmır mənə, olmur uşaq, bu cüsünə olmur bax. Qardaş, sən də get, sən də get balamdır. Şöyə, maşallah, bu oğlan uşağı buzuyorlar, bax, 48 min pulum verir. Qocarvat, içərdə niyə durmusan, bura maşın gəlməz, şah, balam mənim. Olsun, sənə görə gəlirəm mən. İşqal eləməz, işqal eləməz, olsun. Sən qocalığı və deyirik, veririk. Gedək görək, oraya tərəfdən gedəcək. Olmasa, arvat, istəyirdin, gələydim evin içindən götürəydim də. Maşı soxaydım evizə, gələydim oradan götürəydim. Buna vurdum duymaqsızlıqdır. Çəkil olan, məmləkətdə bir daha adam balası kimi maşın sürən adam yoxdur. Bax, bir görsən, qabağımı alır, ondan sonra gəlir, gedir. Bax, bir də qırmızı ışıqda gedirlər, sarı ışıqda qalırlar. Düzgün mü? Arvat, sahilə gedirsən sən. Qoca, qoca boyundan utanmır bax, köpəyin arvadır, gədə. Aslan arva, səni də aparırıq, səni də aparırıq, nə olacaq? Ya Allah. Hələ maşın peykamızın bir özəlliyi daha vardı. O da appılmaqdır, budur sənin appılırı. Söydüm orasın, budur bax, gedəcək də appılmaqdır, hop, hop, hop. Hop, appılmaq qəşəhdir, appılmaq qəşəh bir daha vicəcidir. Sağ ol peykan, peykan. Maşallah, qocar və qəşəh pul verdin, əllərini ağrımasın, olsun. Bu hardadır, bu hardadır. Lan, valla bir daha da oxusu şoför yıx. Cana, cana gəmin, gəmin. Gəmin, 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 qəşəh, qəşəh. Maşallah, maşallah, evdə çorba adamdan qəşəhdir bu. sən pul vermən üçün nə olacaqdı xanım? Sən nənəm. Bax mənə. Maşallah. Göynə gedicəli. Qiyafəsi yoxdur vəl olsun da. Təlis keçirdərik. Fərq eləməz. Təlislə də işimiz həll olar. Görürsən. Polislər İranlı taksi görəndə bir-birlərini öldürürlər. Deyirlər biz gəl vuraq patladaq o taksi şoförü. Yaxsa da mənə çox kir vermirlər. Çünki özüm Amerikalıyam bir tərəfdən. Vəli İranlı maşını sürürəm də. Olur da bu bir şeylər. Olur. Oho. Xanım dalda yaxdısan da inşallah. Hə?
Bədəvin yarısı hanı elə fəqət elə bir tərəflər görsənir. Onlar lazımdır. Arva səhər də sahildən götdük çatdıq şəhərin ortasına, bu cüzdünə yerisəm bir yol pis iş daha bilmirəm. Ox bir maşallah var. Təbədə təbədə Tehran təbiz vura vura gedir. Neynə biz namuslu bir dənə taksi şoförüyük. Pis taksi şoförü dəyərik. Min qardaş, min cədək, min cədək. Gedirəm, gedirəm, gedirəm. Bu da hotelə gedir. Yamıqlımınla görüşəcəm, la. Yamıqlımınla mı görüşəcəm? O, eynəvi çıxan bir zövü görüm, lan. Lan, mən arvada almışam. Bir pox dəri, şey eləməyə. Sən də çox fikir verməl. İşivi göy çıxa da. Tox dibinə zanı getmə, səfikləmə. Mal elərlər adamı, səhəli sən mal olma. Mən mal eləyiblər, görər. Əlbəttə mal deləməyiblər. Mən gecə almış, qızı görməmişdən qızı verdilər mənə. Deyirlər, əlimizdə qalıb, turşuyacaq verdilər mənə. Həm, bizim də dastanımız bu cür oldu da. Böyük bir daha adamla nəsihət, işivi təmiz gör, bildin? Aferin balam, yaxşında param ötürəm səni. Moteli və gedəsən kef eləyəsən. Cep balam. Olan, ey belə yol gətdim, 19 dolar nə lan? Qardaş, tamam o da belə. İçi çax geyirəm. Qardaş, bundan izafə pul alacağım abilənlə. Nitro vurmağım izafə pul alacağım. Taxsi filmində oynamırıq. Mənim oğlu San Andreas'dır. Çıxı görüm. Maşallah 75 verdi. Sağ ol abisi. Gəl görüm. Gəl. Abresən. Min. Qozarvat. Dıca sən dəmin. Biraz yeyin oldu da. Balamdır. 200 saat çəkdi bir daha maşına minməsi. Haçxam, hara geyirsən, hiç demədin. Haçxam, hara geyirsən? Bala, mənə aparacaqsan evimizə. Haçxam, evizə hardan bilim hardadır mən axı. Niyə şey edirsən axı? Lan, niyə girirsiniz mənə? Girməyin, olan. Səhkilin mən bir arvadını Haçxamla danışırdım. Haçxam, apar evinə. Mən nə bilim evi hardadır axı. Gündə 1000 nəfər bu taksiyə minir. Mən hardan qalım? Bir gələr deyər, mənim çift pulum səndə qalıbdır. Bir gələr deyər, arvadım səndə də qalıb deyib, deyər filan, behman, olmur şahı. Taxsi məmuriyi, polisiq, eczacıyıq məlumdə, millətə dava da yazır əmərdən. Kiramın axıyım, girin, hamımız girin. 40 dolar. Axı, büyünü də burada qutaraq, gölməcə pul yığmışıq, 165. Küş daha da dallardan yığmışdıq, o da qəşək oldu. Hər nə mənə də, büyüncü də heç olmasa da qutaraq da, büyün. Bəhəddə kafi işlədiq da, pisti də. Gidək da biraz da evdə oturaq, arvadın dırdırı nə gidək da, vallaha da. Yaxıca evimizə də gəldik, gidək biraz istirahat eləyək. Görər də çox işlədik bugün, oh, belimizə ağrır mənim, görər, of. Səhərdən axşamı bu taksini də alsan olmaq göşər. Qədəş, mənim evim qabağında niyə durmuşsan sən? Amma nə qədər olma, oha, mu öldürsmə onu gəlin, əmrə qəpul qazandım. Qalan pulumu da burdan götdüm, Oho, 1500 də burada var. Belə burdan durma, evimdə durma, nə mən zəncin olam. Bucu çərizlə gələr qabağıma. Taksi şoförü olmaq da lazım demiş. Yaxşı da. Dostlar, bu videoda burada qutulsun. Əgər bu cür videolardan çoxdur, söysəz bu cür videolardan çoxdur gələcəkdir. Və əgər də bu video sevmişsiniz, bu cür videolardan çoxdur kanalımda vardı. Bir daha playlist eləmişəm. Olar ki, baxa bilərsiniz bunlara ya da videonun axırında qoyacağım bunları. Yaxşı, onlara baxın etmən və like, comment və subscribe eləmək da, həmin abunə olmaq da yadınızdan çıxmaz. Özünüzə yaxşı baxın, obisi videolarda görüşərik. Deyiləm, bye bye. Bu hələ deyəcəm, demə bu hələ deyəcəm. Hə? Buradan subscribe ol, buradan bax, buradan. Xudafiz, hop.